Salam değerli izleyiciler, değerli futbol severler. Qarabağ komandası kimləri transfer edir? Qarabağdan hansı futbolçular gedir? Bir qədər sonra bu barədə məlumat alacaqsınız. Gündəmdə həmçinin digər xəbərlər də var. Qarabağ Liverpool səfərinə nə vaxt yola düşəcək? Eyni zamanda digər transfer xəbərlərindən də xəbərdar olacaqsınız. Sona qədər izləyin. Fikirlərinizi şərhlər bölümündə yazın. Kanala abunə deyilsinizsə abunə olub bildirişləri açıq tutun. Məncə bu möhtəşəm transfer xəbərlərini sizin nəzərinizə çatdırın. İlk öncə sizin nəzərinizə Qarabağ komandasının transfer etmək istədiyi bax bu futbolçular haqqında danışmaq istəyirəm. İlk öncə Kevin Yakubu ekrana gətirək dəyərli dostlar və bu futbolçunun Qarabağa keçidi daha yüksək qiymətləndirilir. Qeyd edək ki, Qarabağ heyətini yeni yarım müdafiəçi ilə gücləndirmək istəyir. Futboltransfers.com saytına istinadən xəbər verir ki, Danimarkanın Aarhus klubunun yarım müdafiəçisi Kevin Yakup Qarabağın diqqət mərkəzindədir. Kevin klubda xoşbəxtdir və bu mövsüm yaxşı çıxış edib. Bir neçə klubdan maraq var, amma bütün tərəflərə hörmət etdiyim üçün adlarını çəkə bilmərəm deyə oyunçunun agenti açıqlamasında deyib. Qeyd edək ki, 25 yaşlı futbolçunun Aarhus klubu ilə 2027-ci ilin yayına qədər müqaviləsi var. O bu mövsüm 18 oyunda 1 qol və 1 məhsullar ötürməklə yadda qalıb. Kevin Yakup 2023-cü ildən İraq millisində debüt edib. Oyuncu haqqında onu deyə bilərəm ki, futbolçunun hal-hazırda transfer dəyəri 600 min olsa da 2023-cü ildə bu futbolçunun transfer dəyəri 1,5 milyona qədər yüksəlmişdir. Futbolçunun boyu 1 metr 84 santimetrdir. Həm İraq, həm də İsveçrə vətəndaşlığı dəyərli dostlar. Onu da sizin nəzərinizə çatdırmış olduq. Qeyd etdiyim kimi mərkəz yarım müdafiəçisidir. Haken klubunun yetirməsidir. Daha sonra bir sıra klublarda çıxış edib. Göteborg klubundan son olaraq Aarhus klubuna 2022-ci ildə keçib və o gündən bu günə qədər Aarhus klubunun şərəfini qoruyur Danimarkada. Siz nə düşünürsünüz? Bu futbolçu Qarabağ üçün faydalı ola bilərmi? Fikirlərinizi mütləq şərhlər bölümündə yazın dəyərli dostlar. Məncə növbəti futbolçu haqqında danışmağa başlasam yaxşı olar düşünürəm. Beləliklə Qarabağ komandasının digər transfer edəcəyi futbolçu Salim Fagulavaldır dəyərli dostlar. Bu barədə məlumat var və aldığımız məlumata görə Salim Fagulaval Xorvatiyanın İstra klubundan Azərbaycan klubu Qarabağa keçməyə yaxındır. 23 yaşlı Nigeriyalı futbolçunun transferi yaxın günlərdə başa çata bilər. Bu Puladan olan klubun tarixində ən bahalı transfer olacaq. Müqavilənin 2 milyon avrodan çox olacağı gözlənilir. Bu mövsüm Laval Xorvatiya komandasında 19 oyun keçirib. 17 Premier Liga maçında 5 qol vurub, 2 qol ötürməsi verib və Kubok maçında da deməli 2 qol vurmağı bacarıb. Nigeriyadan İstraya 2 il yarım əvvəl qoşulub və ötən ilin sonunda milli komandada debüt edib Afrika Millətlər Kubokunda milli komandanın heyətinə daxil edilib, amma meydana çıxmayıb. Beləliklə Qarabağ artıq Xorvatiya klubu üçün tarixi adlandırılan transferi başa vura bilər. Azərbaycan isə Xorvatiya çempionatının ən məhsuldar oyuncularından birinin karyerasında növbəti addım ola bilər. Xəbərdə belə deyilir. Biz də bu xəbəri bir qədər araşdırdıq. Bu futbolçu Qarabağa gəlirmi, gəlmirmi? Bəli, Qarabağ komandası ilə müəyyən danışıqlar gedir futbolçu meneceri arasında, amma aldığımız məlumata görə Qarabağ komandasından daha çox bu futbolçunu transfer etmək istəyən məhz Viktoria Plzen komandasıdır. Viktoria Plzen komandası bu futbolçunun transferi üçün 2,4 milyon avrosundan keçməyə hazırdır. Hətta bonuslarla birlikdə bu 3 milyonu ötəcək və gələn həftənin birinci günü bu futbolçu Viktoria Plzendə baxışda olacaq. Ondan sonra Qarabağa yoxsa Viktoria Plzenə keçib-keçməyəcəyi tam dəqiqləşəcək. Qarabağa transferi daha real görünən hücumçu, bu arada Salim Fagulaval məhz hücumçu idi dəyərli dostlar. Və Qarabağa keçidi daha real görünən başqa bir futbolçu məhz Pedro Enrugidir.
Bu adda bir futbolçusu vardı Qarabağın, yadınıza gəlirsə, indi harca 34-35 yaşı olar. Sonra Qazaxıstan klubuna keçdi, Astanada səhv eləmirəmsə çıxış elədi. Onun adaşı Pedro Henrique hal-hazırda ekranda gördüyünüz bax bu futbolçu Qarabağa keçməyə çox yaxındır. Qeyd edim ki, hal-hazırda bu futbolçunun transfer dəyəri 1,5 milyon avrodur. Braziliyanın Goiás şəhərində doğulub, 29 yaşı var, 1,88 m boyu var. Sol ayağı işləkdir, xüsusilə bunu vurğulamaq lazımdır. Çünki sol ayağı işlək olan az futbolçuları var. Və qeyd edim ki, bu futbolçu hal-hazırda klubsuzdur. Çin klubu ilə müqaviləsi başa çatıb. Amma bu futbolçunu həm Səudiyyə Ərəbistandan, həm ABŞ-dan, həm Avropadan, həm də Asiyanın bir sıra ölkələrindən, xüsusilə Çinin özündən də bu futbolçuya təkliflər var. Qarabağın təklifini daha müsbət hesab edir. Bu arada əsas diqqət Misirin Pramidis və Qarabağa yönəldi bu futbolçu. İkisindən birini seçmək istəyir. Hər iki komanda onun maraq dairəsində də deyilir və Qarabağa niyə daha çox üstünlük verir, onu da sizin nəzərinizə çatdırım. Qarabağda çıxış edən Matheus Silva ilə komanda yoldaşı olub, Feirense komandasında, Portuqaliyada bir yerdə oynayıblar 2020-ci ildə səhv eləmirəmsə və bu futbolçu məhz Matheus Silva ilə keçmiş komanda yoldaşı ilə çiyin-çiyinə Qarabağda oynamaq istəyir və Matheus Silva da bu danışıqlarda aracı rolunu oynayıb deyirlər. Görək indi bu transfer baş tutacaqmı, yoxsa yox? Məncə baş tutacaq. Bu transferə inanıram nədənsə. Siz nə düşünürsünüz? Bu futbolçulardan hansı Qarabağ üçün daha faydalı ola bilər? Fikirlərinizi mütləq şərhlər bölümündə yazın. Mən isə digər xəbərlərə və Qarabağdan ayrılacaq futbolçular da haqqında da danışacağım. Amma ondan öncə bəzi xəbərləri sizin nəzərinizə çatdırım. Qarabağ komandası İngiltərə səfərinə yola düşəcək. Bildiyiniz kimi yanvar ayının 28-dən 29-una keçən gecə saat 12:00-da Liverpool Qarabağ maçı Enfield stadionunda başlayacaq. Qarabağ komandası isə İngiltərəyə ayın 26-sı saat 15:30-da yola düşəcək. Xüsusi charter reysi ilə 7 saatlıq yoldan sonra Liverpool şəhərində olacaq Qarabağ komandası. Uğurlar diləyirəm komandamıza. İnşallah ki, qələbə ilə dönərlər. Bu arada Futbol Statistikası və Tarixi Federasiyası bir paylaşım edib. Paylaşımda hansı komandanın Çempionlar Liqasının qalibi olma ehtimalı nə qədərdir o göstərilib. Və cədvəldə açıq-aydın görünür ki, Arsenal komandası favoritdir. 26% qələbə qazanmaq ehtimalı var Çempionlar Liqasında. Bayern Münhen 17, PSG 10, Manchester City 9, Liverpool 7, Barcelona, Real Madrid 6, Inter 4, Chelsea və Atletico Madrid 3, Newcastle United 2, Borussia Dortmund, Sporting, Tottenham, Atalanta, Juventus və Bayer Leverkusen isə 1% olaraq göstərilib. Digər komandaların qalib olma ehtimalı birdən də azdır. Qarabağın Çempionlar Liqasının qalib olma ehtimalı, həmçinin Qalatasarayın Çempionlar Liqasının qalib olma ehtimalı 0,1%-dən az göstərilir, dəyərli dostlar. Maraqlıdır ki, burada Qarabağ qədər şanslı olduğu göstərilən bir sıra komandalar, məsələn Ajax'dır, Pafosdur və yaxud PSV-dir. Bunların hətta play-off'a yüksəlib-yüksəlməyəcəyi belə sual altındadır. Ona görə də niyə onların belə deyək, Çempionlar Liqasının qalib olma faizi Qarabağın eynidir, bunu da bilmirəm. Hər halda, dəyərli dostlar, biz komandamıza inanırıq. İnşallah play-off mərhələsində qalib gəlib 8-də 1-ə, daha sonra 4-də 1-ə, sonra yarım finala, sonra da finala çıxıb, finalda da qalib gəlib. Qarşıda yəni 3-4 oyun qalır. İnşallah çempion ola bilər Qarabağ komandası da. Niyə də olmasın? Şansımız yaver gedərsə, əzmkarlıq nümayiş etdirəriksə, bu da baş verə bilər. Dəyərli dostlar, Qarabağdan ayrılacaq futbolçulara gələk. Bəhlul Mustafazadə ilk öncə sizin nəzərinizə çatdırım ki, Qarabağdan ayrılmaq üzrədir. Belə ki, aldığımız məlumata görə Qarabağ komandasının müdafiəçisi Çin klubundan təklif alıb və tezliklə bu transferin başlayacağı gözlənilir. Qarabağ komandası Liverpoolla maçca köklənməyi futbolçuya tövsiyə edib. Liverpoolla maçdan sonra məhz
transfer danışıqları davam etdiriləcək. Qarabağ rəhbərliyi də əslində Pedro üzr istəyirəm, Bəhlul Mustafazadəyə gələn təklifi təqzib etməyib. Onlar bildiriblər ki, bəli, Qarabağ komandasının bir sıra futbolçularına çox ciddi təkliflər var, amma əsas diqqətimiz Liverpulla maçdadır. Daha sonra təklifləri dəyərləndirəcəyik. Qeyd edim ki, Çin klubunun Bəhlul Mustafazadəyə 2+1 şərti ilə 3 illik müqavilə təklif etdiyi və 3 il ərzində Bəhlul Mustafazadənin 1,8 milyon avro qazanacağı vurğulanır. İlə 600 min avro qazanc əldə edəcək Bəhlul Mustafazadə. Böyük rəqəmlərdə ümid edirəm ki, bu transfer baş tutar. Çünki həqiqətən Bəhlul Mustafazadə göstərdiyi oyunla daha böyük pullar qazanmağa məncə layiqdir. Elvin Cəfərquliyevə də təklif var. Bildiyiniz kimi, ümumiyyətlə, bu mövsüm performansı möhtəşəmdir. Ferencvaroş Macaristan təmsilçisi Elvin Cəfərquliyevi transfer etmək istəyir. Daha əvvəl təklif göndərmişdi, amma Qarabağ komandası bu təklifə yox demişdi. Bu dəfə daha yüksək təzminatla Qarabağa yeni təklif göndəriblər. Ümid edirəm ki, ya Ferencvaroş ya digər Avropa klubu Elvin Cəfərquliyev üçün də karyerası uğurlu olar. Amma Qarabağa çox fayda verən futbolçudur. Məncə Elvinsiz Zubir, Zubirsiz Elvin o qədər də yaxşı effekt olmayacaq. Bilmirəm. İnşallah ki, Elvin əgər hara getsə, Zubir kimi onu başa düşən bir futbolçu ilə cinahda oynar. Çünki Elvin müdafiəçi olsa da hücumlara tez-tez qoşulur və bu bəzən problemlər yaradır müdafiədə. Amma son oyunda hücumlara da qoşulurdu və vaxtında geri qayıdıb müdafiədə ola bilirdi. Hətta kritik müdaxilələri də gördük oyun ərzində. Qarabağın digər futbolçusu Pedro Bicalho Braziliya komandası Botafogo'nun hədəfindədir. Botafogo komandası da daha əvvəl təklif göndərmişdi Qarabağ komandasına, amma Qarabağ komandası yox demişdi. Botafogo bu dəfə daha yaxşı təkliflə Qarabağdan Bicalho'nu uğurlamaq istəyir sözün əsl mənasında. Görək, Qurban Qurbanov Qarabağ rəhbərliyi nə deyəcək? Son məlumatları sizin nəzərinizə mütləq çatdırarıq inşallah. Bicalho'nun transferi də baş tutar. Qarabağ da əsas yaxşı transferlər eləsin. Qarabağın büdcəsinin təbii ki artmasını istəyirik. Daha böyük təzminat qarşılığında futbolçular satsınlar, yeni futbolçular alsınlar. Komanda ümumiyyətlə həm maddi baxımdan, həm mənəvi baxımdan güclənsin istəyirik təbii ki. Və Sumqayıt komandası Ukraynanın Polisiya klubundan futbolçu icarəyə götürüb. Bu barədə də sizləri məlumatlandırım. Belə ki, aldığımız məlumata görə 33 nömrəli formanı geyinəcək Sumqayıt komandasında 26 yaşlı mərkəz müdafiəçisi Danilo Beskorovay məhz Sumqayıtın düşərgəsində olacaq mövsümün sonuna qədər. Qalatasaraydan da xəbər var. Noalang icarə əsasında çıxış edəcək. Napolidən icarəyə götürülü bu futbolçu Qalatasaraya və mövsümün sonuna qədər görək fayda verə biləcəkmi? Daha bir transferi Yasip Asprilyanı Girona komandasından, La Ligadan transfer eləməyə çalışır. Hal-hazırda aldığımız məlumata görə bir neçə saat sonra ola bilsin ki, bu futbolçunun transferi belə açıqlansın. Fenerbahçe klubu isə Bartuq Almazı digər İstanbul klubu Fatih Karagümrükə icarəyə verib. Qeyd edim ki, ötən mövsüm bu futbolçu Marseldən Fenerbahçe'nin sıralarına qoşulmuşdur. 20 yaşlardan ibarət Türkiyə millisinin düşərgəsində də 21 yaşlardan ibarət Türkiyə millisinin düşərgəsində də çıxış edib bu futbolçu. Barcelona'nın futbolçu Rafinha'ya Saudi Ərəbistan Noem klubu təklif göndərib və Rafinha'nın keçidiyinə görə Barcelona'ya 120 milyon təzminat ödəməyə hazır olduqlarını bildiriblər. Lakin Barcelona komandası bundan imtina edib. Dəyərli dostlar, bu sizə çatdıracağımız sonuncu xəbərdir. Düşünürəm ki, sizlər üçün də maraqlı transfer, ayrılıq və digər futbol xəbərləri oldu. Elə isə fikirlərinizi şərhlər bölümündə yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişi açıq tutun. Videomuzu bəyənin, dostlarınızla paylaşın. Ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Mən isə indilik sizinlə sağollaşıram. Növbəti videoda görüşmək ümidi ilə hələlik.